Salam, Realda Femida vaxtındasınız. Bugün məhkəmələrdə baxılan mülki işlərdən, xüsusilə bank məsələlərdən danışacağıq. Sosial şəbəkələrdə bu sahədə yaranan suallara həm peşəkar, həm də qeyri-peşəkar insanları yanıldan cavablara rast gəldik. Ali Məhkəmənin mülki kollegiyasının hakimi Elşanə Vəliyevanı studiyamıza ona görə dəvət etmişik ki, məhz peşəkar cavablar işidəsiniz. Hoş gəlmişsiniz. Salam, xoş gördük. İzləyicilər də salamlayıram. Mülki məhkəmə icraatı qaydasında baxılan işlər arasında bank kredit müqavilələrindən irəli gələn mübahisələrin xüsusi yeri var və ətrafımızda tez-tez eşidirik ki, adamların banklarla mübahisələri məhkəmələrdə çəkişmələrlə aparılır. Bu kateqoriyadan olan mülki işlərə məhkəmələrdə baxılmasının xüsusiyyətləri hansılardır? Həqiqətən də son illərdə məhkəmələrdə baxılan mülki işlər içərisində bank kredit münasibətlərindən irəli gələn mübahisələrin sayı xeyli çoxdur və bunun da müəyyən səbəbləri var. Deməli, məsələ ondan ibarətdir ki, son dövrlər bankların fəaliyyətinin genişləndirilməsi, bazar iqtisadiyyatının inkişafı və əhalinin pula ehtiyacının artması nəticəsində bank kredit məhsullarının da sayının çoxluğu nəticəsində vətəndaşlarımız kredit, müxtəlif məqsədlər üçün kreditlər götürürlər istifadə etmək üçün. Və bununla əlaqədar olaraq sonradan yaranmış hər hansı bir problemlə əlaqədar ödəniş qrafiklərinə əməl edilməməsi nəticəsində müəyyən belə səbəblərdən kredit ödənişlərini gecikdirdiklərinə görə belə bir mübahisələr yaranır. Və bununla əlaqədar da daha çox banklar və eyni zamanda da vətəndaşlar da bununla əlaqədar məhkəməyə müraciət edirlər. Mən qeyd etməliyəm ki, keçən ilin statistikasına görə ümumi məhkəmələrdə baxılan mülki işlərin təxminən 201.606 mülki işin 53.180-i təxminən 25%-ə yaxınını bu kateqoriyadan olan işlər təşkil edir və bu işlərin çoxluğu da son illərdə məhkəmə təcrübəsinin bu sahədə formalaşmasında müxtəlif yanaşmalara, sizin dediyiniz o anlaşılmazlıqları aradan qaldırmaq üçün xeyli məhkəmə təcrübəsi bu sahədə təkmilləşdirilib. Mən bugün fürsətdən istifadə edərək istəyirəm ki, həmin mübahisələrə baxılması ilə bağlı vətəndaşlarda yaranan o müəyyən suallara cavab verməyə çalışım. Kredit mübahisələrinə baxılmasının xüsusiyyətləri ondan əlaqədardır ki, biz banklara müraciət edib kredit götürərkən bəzən vətəndaşlar müqavilə şərtlərini tam oxumurlar, ondan tanış olmurlar. Yəni, belə deyək də, tələsdiyimizdən hansı sənədlər 12 səhifəlik sənəd olur. Hansı sənədlər təqdim edilirsə, səhifələrə əsas odur ki, tez pulu götürüb gedim. Bəli, bəli. Və sonradan isə hətta o ödənişi hansı qaydada etməlidirlər, ödəniş edilmədikdə hansı məsuliyyət yarana bilər və s. bunu tam anlamadan belə deyək də krediti götürüb gedirik və sonradan artıq məhkəmə mübahisəsi zamanı müəyyən narazılıqlar əmələ gəlir. Vətəndaşlar da anlamalıdırlar ki, hər bir şəxs müqavilə üzrə öhdəliklər götürürsə, həmin öhdəlikləri icra etmək məsuliyyəti daşıyır və bu, onun öz riskinə daxil olan bir məsələdir və hər bir qanunvericilik dəqiq tənzimləyir ki, şəxs nə vaxt götürdüyü kreditə görə məsuliyyətdən azad edilə bilər ya yox. Yəni, məhkəmə mübahisəsində də biz bu məsələləri araşdırırıq və ilk növbədə əsas sənəd kimi tərəflər arasında bağlanmış kredit müqaviləsi, onun şərtləri əsas götürülməklə mübahisə həll edilir. Və biz tərəflərin təqdim etdikləri, tələb və etirazlarını əsaslandıran sübutları tam araşdırmaqla bu mübahisəni həll etməyə çalışırıq. Borcun, tələb edilən borcun düzgünlüyünün araşdırılmasına çalışırıq. Qəbul edilmiş qərar artıq icraya yönəldikdən sonra da müəyyən problemlər yaşanır. Vətəndaşlar görürsünüz, o bilirsiniz, zaminlər və yaxud da ipoteka ilə bağlı ipotekaya tutma yönəldilməsi ilə ondan bağlı arizə sualım olacaq sizə, amma o ciddi problemdir. Bəli. Ona görə də yəni adətən belə deyək, iddia icraatının qaydasında baxılır bu məsələlərə. Məbləğindən asılı olaraq kiçik iddialar üzrə sadələşmiş icraat qaydasında da baxıla bilər. Bu 5000-ə qədər olan məbləğlər üzrədir. Eyni zamanda çox aşkar tələblər üzrə əmr icraatı qaydasında da, hətta tərəflər çağırılmadan da deməli bu işlərə əmr icraatı qaydasında da baxılıb 3 gün müddətində məhkəmə əmri çıxarıla bilər. Ona görə də mən vətəndaşları, yəni kredit götürərkən məsuliyyətli olmağa çağırıram indidən. Maliyyə savadlılığı və maliyyə məsuliyyəti çox ciddi məsələdir. Bu işlərə baxarkən siz boşluqdan tələb edilən borcun məbləği məhkəmələr, hakimlər tərəfindən necə müəyyən olunur? Kredit müqavilələri üzrə faiz məbləğləri hansı vaxtadək hesablanır? Deməli, əsas məhkəmədə baxılarkən vətəndaşların narazı qaldığı kredit borcunun hesablanması məsələləri ilə bağlıdır. Təbii ki, biz iddia ərizəsi verilərkən banklar tərəfindən kredit müqaviləsi, ödəniş qrafikləri və
və deməli hesab ödənişlərlə bağlı hesab çıxarış təqdim edilir məhkəmələrə və biz o sübutlar əsasında araşdıraraq borcun düzgün olub-olmaması məsələsinə qiymət veririk. Burada bir neçə məsələyə diqqət yetirmək lazımdır. İlk növbədə nəzərə almaq lazımdır ki, kredit müqaviləsi müddətli müqavilədir. Yəni müəyyən müddət çərçivəsində şəxs həmin kreditin qaytarılması təkcə kreditin yox, həm də ona hesablanmış müqavilə faizlərinin qaytarılmasını öhdəsinə götürür və bununla əlaqədar olaraq ödəniş qrafiki tərtib olunur və bu ödəniş qrafikinə dəqiq əməl edilməsi tələb olunur. Və belə deyək, məhkəmələrdə bəzən olur ki, iki məsələ qarışdırılır. Biri müqavilənin qüvvədə olduğu müddət, məsələn, tutaq ki, tərəf bankdan kredit götürür. Bir illik götürür. Bir illik müddətinə götürülür və vətəndaş, məsələn, hesab edir ki, bir ilin sonunda borcunu bağlaya bilər, o vaxta qədər müddəti var. Amma ödəniş qrafikinə əsasən həmin o bir illik müddət və üzərinə gələn faizlər, ay-bay ödənişlər. Bəli, bərabər hissələrə bölünməklə hər ay ödəniş edilməlidir. Və vətəndaş bilməlidir ki, təkcə müddətin sonunda deyil, həm də bank əgər müqavilə şərtinə uyğun olaraq 2 və ya 3 ardıcıl ödənişi etmirsə, bu zaman bankın onu vaxtından qabaq iddia qaldırmaqla tələb etmək hüququ yaranmış olur. Və buna görə də o borcların, faizlərin hansı müddətə qədər hesablanması sualınıza cavab verərkən qeyd eləmək istəyirəm ki, bu məhz ondan asılıdır ki, banklar müqavilə müddəti bitdikdən sonra mı məhkəməyə müraciət edirlər, ya həmin müqavilə müddəti ərzində bu ödənişlər gecikdirildiyinə görə vaxtından qabaq, yəni hələ müqavilənin müddəti bitməmiş məhkəməyə müraciət edirlər. Burada fərqliliklər nədən ibarətdir, mən onu istəyirəm dinləyicilərin nəzərinə çatdırım ki, sonradan anlaşılmazlıq olmasın, müəyyən narazılıq əmələ gəlməsin. Məsələ bundan ibarətdir ki, müqavilə müddəti bitdikdən sonra bank məhkəməyə müraciət edərkən həm əsas borcun qalıq məbləğini, yəni verdiyi pulun qalan hissəsini tələb edir. Eyni zamanda müqavilə müddəti ərzində müqavilə şərtində göstərilən faizlə hesablanmış faizi tələb edə bilər və həmin müddətdən sonra isə əgər müqavilədə həmin faizlərin borc tam bağlanana qədər ödəniləcəyi şərti nəzərdə tutulmayıbsa, o zaman bankın mülki qanunvericilikdən irəli gələn deməli, vətəndaşların o məsuliyyətini, pul öhdəliklərinin icra edilməsi ilə bağlı öhdəliklərə görə məsuliyyəti nəzərdə tutan qanun normaları ilə əlavə faizlər, zərər, əldən çıxmış faydanı da tələb etmək hüquqları var. Mən istəyirəm ki, buna xüsusi diqqət yetirsinlər. Yəni, ən azından müqavilə müddəti bitdikdən sonra illik 5% ən azı, əgər başqa qaydada daha çox zərəri tələb etmək üçün əsaslar yoxdursa, ən azından vətəndaş nəzərə almalıdır ki, müqavilə müddəti bitdikdən sonra da borcunu ödəməyə çalışmalıdır vaxtında və o 5%-i ən azından 5% ödəyəcək. Müqavilə müddəti bitmədən ödənilən, tələb edilən borclarla bağlı isə qeyd etməliyəm ki, bu halda sonuncu Konstitusiya Məhkəməsinin 29 mart 2023-cü il tarixli bir qərarı oldu bizdə. Deməli, həmin qərar belə bir hüquqi mövqe müəyyən edildi ki, bankların vətəndaşlar öhdəliklərini vaxtında icra etmədikləri halda, təkcə bankların yox, ümumiyyətlə bütün kreditorlardan söhbət gedir burada, öhdəlik vaxtında icra edilmirsə, onda belə olan halda müqavilədən bir tərəfli imtina etmək hüququ var və imtina etdiyi halda bunu tərəfə bildirir və borcunun tam ödənilməsini tələb edir və həmin ana yaranmış faizlərini də tələb edir. Yəni, müqavilə müddətinin sonuna yox, hansı vaxtdakı tələb edirsə həmin müddətə olan faizləri tələb edir və belə olan halda həmin bildirişin tərəfə verildiyi vaxtdan müqavilə xitam verilmiş hesab edilir. Ona görə də bundan sonra, belə deyək, faizlər həmin dövrə qədər, yəni müqavilə müddətinin sonuna yox, bildirişin verildiyi tarixə qədər hesablanıb ödənilməlidir və digər tələblərdə, yenə qeyd elədiyim kimi, müqavilə müddəti bitəndən sonra olan tələblərdə olduğu kimi illik 5% və yaxud ondan daha artıq mülki məcəllənin 449-cu maddəsi ilə Milli Bankın uçot faiz dərəcəsindən faizlər tutula bilər. Eyni zamanda zərərin, daha çox zərərin vurulduğu sübut olunarsa banklar tərəfindən, deməli, həmin zərərin də tələb edilməsi mümkündür. Tez-tez rastlaşdığımız bir təcrübəni mən istəyirəm sizlə bölüşüm və cavab istəyim sizdən. Adətən gedib kredit alanda kimsə öz dostunu, iş yoldaşını ya hansısa qohumunu deyə gedək bir yerdə banka, mən kredit götürəcəm, sən mənə zamin dur və ya ipoteka qoyulur. Bu zaman məhkəməyə iş gəlib çatanda bu zaminin və zaminlərin və bu ipoteka qoyanın məsuliyyəti nədən ibarətdir? Zaminlik və ipoteka öhdəliklərin təmin üsullarından biridir.
Və mülki məcəllənin 470-ci maddəsində zaminliyə belə bir tərif verilir ki, zaminlik müqaviləsi ilə zamin digər şəxsin kreditoru qarşısında həmin şəxsin öz öhdəliyini tamamilə və ya hissə-hissə icra etməsi üçün məsuliyyəti öz üzərinə götürən şəxsdir. Sadə formada desək, zamin bank qarşısında borclunun təminatçısı kimi çıxış eləyir. Bununla da bank qabaqcadan öz risklərini belə deyək, sığortalayır. Və əgər gələcəkdə borclu hər hansı bir səbəbdən öhdəliyini icra etməsə, o zaman zaminlik mexanizmi işə düşür və bank həmin şəxslərdən də bu borcun ödənilməsini tələb edir. Məsuliyyət məsələsinə gəldikdə, zaminin məsuliyyətinin iki növü var mülki məcəllədə. Biri subsidiar məsuliyyətdir, bu ehtiyat məsuliyyət tədbiridir, biri isə solidar birgə məsuliyyətdir. Subsidiar məsuliyyət adından da göründüyü kimi ehtiyat məsuliyyət tədbiri olduğuna görə ilk öncə banklar borcludan borcun alınması üçün bütün lazım olan tədbirləri görməlidirlər və yalnız bundan sonra əgər bu nəticə verməsə, onda zaminə qarşı tələb irəli sürə bilərlər. Amma bizim Azərbaycan Kommersiya Banklarının ən çox təcrübədə istifadə etdiyi məsuliyyət növü solidar məsuliyyətdir, birgə məsuliyyət. Burada zamin kreditor borclu ilə bərabər şəkildə məsuliyyət daşıyırlar. Yəni bu nə deməkdir? Zamin həmin borclu kimi bank qarşısında məsuliyyəti tam üzərinə götürür öhdəliklərin icra edilməsi ilə bağlı. Və son nəticədə nə baş verir? Əgər borclu öhdəliyini vaxtında icra etmirsə bir hissəsini və yaxud da bayaq qeyd etdiyimiz kimi bir neçə ödənişini icra etmirsə, bu zaman bankın həm borcluya, həm də zaminlərə qarşı eyni vaxtda və yaxud da ki, zaminə qarşı ayrıca yəni iddia qaldırmaq hüquqları əmələ gəlir. Və belə olan halda artıq zamin təkcə o götürülən əsas borcun məbləğində yox, eyni zamanda faizlər, vurulmuş zərərlə yəni, bağlı, iddia, məhkəmə iddia xərcləri ilə bağlı, bəli, bütün o xərclərlə bağlı məsuliyyət daşımış olur. Buna görə də təbii ki, zamin durarkən, hər hansı bir şəxsə zamin durarkən bu məsələyə ciddi yanaşmaq lazımdır və öz məsuliyyəti dərk etmək, məsuliyyətin həcmini dərk etmək lazımdır. Çünki hətta mən vətəndaşların nəzərinə çatdırım ki, bəzən elə hallar olur ki, məsələn, borclu vəfat eləyir. Borclu vəfat etdiyi halda belə zaminin məsuliyyəti bitmir. Hətta borclunun vərəsələri, borcludan miras qalmış, əgər miras qalıbsa təbii ki, miras qalmış əmlakın həddində məsuliyyət daşımalı olduqları halda zamin isə tam məsuliyyət daşıyır borcun hamısı. Buna görə də yəni zaminlər bunu məsuliyyəti dərk etməlidirlər. İndi deyilə bilər ki, zaminin təkcə vəzifəsi var, bəlkə hüququ yoxdurmu? Yəni zaminin hüququ da ondan ibarətdir ki, əgər borcu tam ödəyəcəksə, kreditor və banka ödəyəcəksə, o zaman borcludan regres qaydada bunu tələb edə bilər. Borclu vəfat eləyibsə isə onun vərəsələrindən yenə də miras həddində, yəni hər bir halda belə bir halda riski daha çoxdur, yəni bu məsələ nəzərə alınmalıdır. Eyni ilə ipoteka. İpotekada borc öhdəliyinin təminatı üsullarından biri olaraq vətəndaş kimsə başqasının borcuna görə özünün daşınmaz əmlakını və yaxud da reyestrdə qeydə alınmalı olan daşınar əmlaklarının yüklü etməsi ilə bağlı bir məsələdir. Avtomobildən və s. Avtomobildən gedir, bəli, reyestrdə daha çox təcrübədə rast gəlinən avtomobillərdir, yük avtomobilləri və yaxud da minik avtomobilləri və eyni zamanda qeyri yaşayış sahələri, mənzil sahələri, yaşayış sahələri və belə olan halda burada nə baş verir? İpoteka qoyanın məsuliyyəti nədən ibarətdir? Əgər borclu öhdəliyini icra etmirsə, ipotek haqqında qanunun tələbinə görə 90 gün ərzində icra etmədikdə və ya lazımı qaydada icra etmədikdə, bu zaman həmin ipotekaya tutma yönəldilməsi tələbi yaranır. Yəni, bank birbaşa ipotekaya tutma yönəldilməsi ilə bağlı müraciət eləyir və belə olan halda məhkəmələr qanunvericiliyin tələblərinə riayət edilməsini yoxlayırlar. Yəni ki, bunun müəyyən bir prosedur qaydası var qanunda müəyyən edilmiş, ipotekaya tutma yönəldilməsi haqqında bildiriş qeydə alınmalıdır. İpoteka müqaviləsi etibarlı müqavilə olmalıdır və s. Bunlar yoxlanılandan sonra ipotekaya tutma yönəldilir və son nəticədə həmin əmlak satılır və onun dəyərindən həmin borc məbləği ödənilir. Bəli, təbii ki, əgər ipotekanın dəyəri çoxdursa, o zaman qalan məbləğ borcluya qaytarılır. Yox, əgər kifayət etmirsə, ipoteka qoyanın məsuliyyəti həmin əmlakın dəyəri ilə məhdudlaşır. Mən bir də nəzərlərinə çatdırmaq istəyirəm vətəndaşların ki, ipoteka nəzərə almaq lazımdır ki, eyni ilə zaminlikdə olduğu kimi borcunun ölümü nəticəsində də, yəni ipoteka qoyanların məsuliyyəti aradan qalxmır. Bu, belə deyək, yalnız əsas öhdəliyə xitam verildikdə aradan qalxır və bu halda da borcunun vəfatından sonra da ipotekaya tutma yönəldilməsi proseduru mümkündür. Eyni zamanda nəzərə alınmalıdır ki, artıq ipoteka haqqında qanuna edilmiş 28 dekabr 2018-ci edilmiş dəyişikliyə əsasən yaşayış evi və mənzil ipoteka predmetidirsə, bu zaman ipotekaya tutma yönəldildikdən sonra bir ay ərzində həmin evdə ipoteka qoyanın və onun ailə üzvlərinin, o evdə yaşayan şəxslərin həmin evi tərk etmək öhdəlikləri var və bu öhdəlik əgər
könüllü surətdə yerinə yetirilmirsə, məhkəmə qərarı olmadan artıq onlar 10 gün müddətində icra məmuru vasitəsindən evdən çıxarırlar. Yəni, bu qədər məsuliyyətli, bu qədər vətəndaşa əlavə öhdəlik yaradan bir məsələdir və buna ciddi yanaşmaq lazımdır. Bəzən olur ki, yeganə yaşayış evlərini belə vətəndaşlar olur, başqalarının bəli, borclarına görə təminat ipoteka ilə yüklə edirlər və son nəticədə evlərini itirdikdə isə müəyyən narazılıqlar əmələ gəlir, halbuki bunu qabaqçadan görmək yəni, mümkündür. Siz ipoteka haqqında danışdınız. Bu ipoteka haqqında qanunun tələbinə görə məhkəmələr ipotekanın ilkin satış qiymətini müəyyən etməlidirlər. Bu qiymət necə müəyyən olunur? Bəli, əsas məsələlərdən biri bundan ibarətdir ki, məhkəmələr ipotekaya tutma yönəldərkən ipotekanın ilkin satış qiymətini müəyyən etməlidirlər. Bu da gələcəkdə, yəni həmin əmlakın hər arada satılması zamanı digər çox sayılı mübahisələrə yol verməsinin qarşısını almaq məqsədi ilə qanunda bu konkret olaraq müəyyən edilibdir. Və ipotek haqqında qanunun 39.3.3-cü maddəsində göstərilib ki, ipoteka predmetinin tutma yönəldilməsi haqqında qərarda mütləq bu qiymət göstərilməlidir. Eyni zamanda həmin qanunda müəyyən edilib ki, ipotekanın ilkin satış qiyməti nədir? Bu, həmin əmlakın, deməli, İpoteka predmetinin bazar dəyərinin müəyyənləşdirilməsi üçün müvafiq marketinq keçirilməsi vaxtının məhdudluğu şəraitində ipoteka predmetinin satış qiyməti onun likvid qiymətidir. Yəni, likvid qiymət nədir? Likvid qiymət açıq bazarda satışı daha tez həyata keçirtməyə nail olduğumuz qiymətdir. Yəni, həmin əmlakın real bazar dəyəri deyil, daha qısa müddətdə onu satmaq üçün... El dilində isə əlim yandıda satmaq. Bəli. Bu qiymətdir, amma təbii ki, məhkəmələr tərəfindən bu məbləğ müəyyən edilərkən bu ipotekanın deməli, özünün real dəyərinin əhəmiyyətli dərəcədə azalmasına gətirib çıxartmamalıdır və ağla batan bir həddə olmalıdır, bunu nəzərə alırlar. Prosedur nədən ibarətdir? Qanun müəyyən edir ki, ipoteka qoyanla ipoteka saxlayan arasında müqavilədə bu qiymət müəyyən edilməlidir. Və ola bilər ki, bu müqavilədə bu qiymət müəyyən edilsin, amma məhkəmə prosesində əlavə olaraq məhkəmə tərəfindən tərəflər arasında bu ipotekanın satış qiyməti ilə bağlı razılığın olub-olmaması aydınlaşdırılır. Və ola bilər ki, ipoteka müqaviləsi bir neçə il bundan qabaq bağlanıb, yəni ola bilər uzun müddətli kreditlər olur və s. bununla bağlı və həmin dövr ərzində əmlak bazarında qiymətlərdə edilmiş dəyişikliklər və s. nəzərə alına bilər və bununla əlaqədar olaraq məhkəmə dəqiqləşdirir bazar qiyməti ilə bağlı. Əgər ipoteka müqaviləsində göstərilən qiymətlə hər ikisi razıdırsa, bu qiyməti məhkəmə əsas götürə bilər. Yox, əgər o qiymətlə razı deyillərsə, məhkəmə öz aralarında hansısa bir razılıq olub-olmamasını dəqiqləşdirir və belə bir razılıq olduqda müvafiq qaydada rəsmiləşdirilməklə həmin məbləği əsas götürür və burada artıq o məbləğin belə deyək, real qiyməti olub-olmaması, aşağı-yuxarı olub-olmaması ilə bağlı belə deyək, açıq-aşkar əgər qanuna zidd bir məsələ deyilsə, məhkəmə yalnız tərəflərin razılaşdığı qiymət götürür. Yox, əgər bu razılaşma da yoxdursa tərəflər arasında, biri əmlakının daha çox qiymətə malik olduğunu, adətən banklar isə daha aşağı qiymətə malik olduğunu iddia edirlərsə, bu zaman mütəxəssis rəylərindən, qiymətləndirici rəylərindən istifadə olunur və məhkəmə müstəqil qiymətləndirmə rəyi təyin edir və həmin rəy əsasında məbləğ müəyyən edilir və bununla əlaqədar olaraq bizim Ali Məhkəmənin mülki və kommersiya kollegiyalarının vahid məhkəmə təcrübəsinin formalaşması ilə bağlı qərardadı da var və həmin qərardadda da müəyyən edilib ki, həmin rəylərdə təkcə likvid dəyər deyil, həm də o likvid dəyərin real dəyərə münasibətdə ağlabatan olub-olmamasını qiymətləndirmək üçün real bazar dəyərinin də rəylərdə göstərilməsi vacibdir. Yəni, adətən bax, bu qaydada müəyyən olunur. Minnətdaram sizə, Elşənə xanım. Çox sağ olun, gəldi studiyamıza və suallarımızı ətraflı cavablandırdınız. Xatırladım ki, qonağımız Ali Məhkəmənin mülki kollegiyasının hakimi Elşənə Vəliyeva idi. Biz onunla hamımızın gündəlik həyatımızda daha çox rastlaşdığımız mübahisələrdən, bank mübahisələrindən və onların məhkəmələrdə həlli yollarını danışırdıq. Sağ olun.